Afrikanın megafaunası. Afrika faunası daha geniş mənada Afrikada və onun ətrafında, dənizlərdə və adalarda yaşayan bütün heyvanlardır. Daha xarakterik Afrika faunasına afrotropik aləmdə rast gəlinir. Demək olar ki, tamamilə tropik zonalarda, eyni zamanda ekvatorun şimal və cənubunda yerləşməsi zəngin canlılar üçün əlverişli şərait yaradır. Afrika şir, kərgədan, çita, zürafə, antilop, begemot, bəbir, zebralar və bir çox başqaları arasında Afrika filləri kimi insan mədəniyyətində dünyanın ən məşhur megafaunasına ev sahibliyi edir. Aslan Afrika və Hindistanda yaşayan Panthera cinsinə aid iri pişikdir. Əzələli, dərin sinə bədəni, qısa, yuvarlaq başı, yuvarlaq qulaqları və quyruğunun ucunda tüklü bir tutam var. Cinsi dimorfdur. Yetkin erkək aslanlar dişilərdən daha böyükdür və görkəmli bir yelə malikdir. Bu, qürur adlanan qrupları meydana gətirən sosial bir növdür. Aslanın qüruru bir neçə yetkin kişi, qohum dişi və balalardan ibarətdir. Dişi şir qrupları adətən birlikdə ov edir. Əsasən iri dırnaqlı heyvanları ovlayır. Aslan zirvə və əsas daşı yırtıcıdır. Bəzi aslanlar fürsət yarandığında insanları ovladıqları bilinsə də, növlər adətən bunu etmir. Aslan çəmənliklərdə, savannalarda, kolluqda və quru yarpaqlı meşələrdə yaşayır. Adətən digər vəhşi pişiklərdən daha çox gündəlikdir. Lakin təqib olunduğunda gecə və alaqaranlıqda aktiv olmağa uyğunlaşır. Afrika ölkələrində 1990-cı illərin əvvəllərindən bəri əhalinin sayı təxminən 43% azaldığı üçün 1996-cı ildən bəri IUCN-in qırmızı siyahısında həssaslar kimi siyahıya alınmışdır. Aslan populyasiyaları təyin olunmuş ərazilərdən kənarda müdafiə oluna bilməz. Tənəzzülün səbəbi tam başa düşülməsə də, yaşayış yerlərinin itirilməsi və insanlarla qarşıdurmalar narahatlıq üçün ən böyük səbəbdir. Kərgədan Yunanca rhinokeros burun buynuzlu sözündəndir. Ümumiyyətlə kərgədan olaraq qısaldılır. 5 mövcud olan növdən hər hansı birinin üzvüdür. Rhinokerotaid tək dırnaqlılar fəsiləsinə aiddir. İndiyə qədər mövcud olan növlərdən ikisinin vətəni Afrika, üçü isə Cənubi və Cənub-Şərqi Asiyadır. Kərgədanlar qalan ən böyük megafaunalardan bəziləridir. Yetkinlik dövründə hamısının çəkisi ən azı 1 ton olur. Onlar otla bəslənir. Məməlilərə görə kiçik beyinləri 1 və ya 2 buynuz və qəfəs quruluşunda yerləşmiş kollagen təbəqələrindən əmələ gələn qalın qoruyucu dəriləri var. Onlar ümumiyyətlə yarpaqlı bitkiləri yeyirlər. Baxmayaraq ki, onların arxa bağırsağında qida fermentasiya etmək qabiliyyəti lazım olduqca daha çox lifli bitki maddələri ilə dolanmağa imkan verir. Digər persodaktillərdən fərqli olaraq,
İki Afrika kərgədanının ağızlarının ön hissəsində dişləri yoxdur. Onlar qidalanmaq üçün dodaqlarına güvənirlər. Kərgədan bəzi brakonyerlər tərəfindən qara bazarda alınıb satılan və bəzi mədəniyyətlərdə insanlar tərəfindən bəzək əşyaları və ya ənənəvi tibb üçün istifadə edilən buynuzlarına görə öldürülür. Bir çox bölgələrdə sürətlə azalsa da, Şərqi Asiya və bir neçə başqa bölgə kərgədan buynuzları üçün ən böyük bazar olaraq görülürdü. Qədim Çində və digər Asiya ölkələrində geniş yayılmış bir inanc kimi qəbul edildi. Ağırlığına görə kərgədan buynuzları qara bazarda qızıl qədər bahadır və bu onu cinayətkar qeyri-qanuni brakonyerlər üçün yeni edir. Bununla belə, buynuzlar saç və dırnaqları təşkil edən eyni tipli zülal və keratindən hazırlanmışdır. Həm Afrika növlərinin, həm də Sumatra kərgədanlarının iki buynuzu, Hind və cavan kərgədanlarının isə tək buynuzları var. IUCN qırmızı siyahısı qara, cavan və Sumatra kərgədanlarını kritik təhlükə altında olanlar kimi müəyyən edir. Çita Afrika və mərkəzi İranda yaşayan iri pişikdir. Bu, 80-128 km/saat sürətlə qaça bildiyi təxmin edilən ən sürətli quru heyvanıdır və etibarlı şəkildə qeydə alınmış ən yüksək sürətlər 93 və 98 km/saat olub. Sürət üçün bir neçə uyğunlaşma, o cümlədən yüngül quruluş, uzun nazik ayaqlar və uzun quyruqdur. Adətən çiyinə qədər ölçüsü 67-94 sm çatır. Baş və bədən uzunluğu 1,1 ilə 1,5 metr arasındadır. Yetkinlərin çəkisi 21 ilə 72 kiloqram arasındadır. Başı kiçik və yuvarlaqdır. Qısa bir burnu və qara göz yaşı kimi üz zolaqları var. Dəriləri adətən tünd qəhvəyi kremli ağ və ya solğun tünd rəngdədir və əsasən bərabər aralıqlı, bərk qara ləkələrlə örtülür. 4 alt növü tanınır. Çita 3 əsas sosial qrupda yaşayır. Dişilər və onların balaları, erkək koalisiyaları və tək erkəklər. Dişilər öz geniş ərazilərində ov axtararaq köçəri həyat sürsələr də, erkəklər daha oturğandır və bunun əvəzinə bol ov və dişilərə çıxışı olan ərazilərdə yaşayırlar. Çita əsasən gün ərzində aktivdir. Zirvələri səhər və axşam saatlarında olur. Əsasən çəkisi 40 kiloqramdan aşağı olan kiçik və orta ölçülü heyvanlarla qidalanır və impala, bulaq və Thomson ceyranları kimi orta dırnaqlılara üstünlük verir. Çita adətən ovunu 60-70 metr məsafədə təqib edir. Ona tərəf hücum edir. Təqib zamanı onu yıxır və boğaraq öldürmək üçün boğazını dişləyir. İl boyu çoxalır. Təxminən 3 aylıq bir hamiləlikdən sonra adətən 3 və ya 4 baladan ibarət bir nəsil doğulur. Çita balaları hiyenalar və aslanlar kimi digər iri ət yeyən heyvanların yırtıcılığına çox həssasdırlar. Onlar təxminən 4 ayda süddən kəsilir və təxminən 20 aylıq yaşda müstəqil olurlar. Çita, savannalar, səhralardakı quraq dağ silsilələri və İrandakı dağlıq səhra ərazisi kimi müxtəlif yerlərdə yaşayır. Çita yaşayış yerlərinin itirilməsi, insanlarla münaqişə, brakonyerlik və xəstəliklərə qarşı yüksək həssaslıq kimi bir sıra amillərlə təhdid edilir.
tarixən Sahara altı Afrikanın əksər hissəsini əhatə edən və şərqə doğru yaxın şərqə və mərkəzi Hindistana qədər uzanan çita indi əsasən mərkəzi İranda və Afrikanın cənub, şərq və şimal-qərbində kiçik, parçalanmış populyasiyalarda yayılmışdır. 2016-cı ildə qlobal çita populyasiyasının vəhşi təbiətdə təxminən 7100 fərd olduğu təxmin edildi. IUCN qırmızı siyahısında həssas olaraq siyahıya alınmışdır. Keçmişdə çitalar əhilləşdirilir və dırnaqlı heyvanları ovlamaq üçün öyrədilirdi. Zürafə Afrika artiodaktil məməlisidir. Yerdə yaşayan ən hündür və gövşəyən ən böyük heyvandır. Ənənəvi olaraq 9 at növü olan bir növ Girafa Kmala pardilis hesab olunur. Bununla belə, zürafənin morfoloji ölçüləri ilə yanaşı mitoxondrial və nüvə DNT-si üzərində aparılan tədqiqatlar əsasında 9-a qədər zürafə növünün mövcudluğu təsvir edilmişdir. Fosillərdən məlum olan digər 7 tarixdən əvvəlki növlər nəsli kəsilmişdir. Zürafənin əsas fərqləndirici xüsusiyyətləri onun son dərəcə uzun boyun və ayaqları, buynuza bənzər asikonları və fərqli dərin axışlarıdır. Ən yaxın qohumu olan akapi ilə birlikdə Giraffidae ailəsinə aid edilir. Onun səpələnmiş ərazisi şimalda Çaddan, cənubda Cənubi Afrikaya, qərbdə Nigeriyadan şərqdə Somaliya qədər uzanır. Zürafələr adətən savannalarda və meşəlik ərazilərdə yaşayırlar. Onların qida mənbəyi odunlu bitkilərin, ilk növbədə akasiya növlərinin yarpaqları, meyvələri və çiçəkləridir və digər ot yeyənlərin çoxunun çata bilməyəcəyi yüksəkliklərdə gəzirlər. Şirlər, bəbirlər, xallı hiyenlər və Afrika vəhşi itləri zürafələri ovlaya bilirlər. Zürafələr qohum dişilərin və onların nəslinin sürülərində və ya qohum olmayan yetkin erkəklərin bakalavr sürülərində yaşayırlar. Lakin qrup halındadılar və böyük birləşmələrdə toplana bilirlər. Erkəklər boyunlarını silah kimi istifadə edib, boyun vurma yolu ilə döyüşərək sosial iyerarxiyalar qururlar. Dominant erkəklər balaları böyütmək üçün yeganə məsuliyyət daşıyan dişilərlə cütləşmə imkanı əldə edirlər. Zürafələr Beynəlxalq Təbiəti Mühafizə Birliyi tərəfindən nəsli kəsilməyə həssas olaraq təsnif edilir və keçmiş ərazisinin bir çox yerindən məhv edilmişdir. Zürafələrə hələ də çoxsaylı milli parklarda və qoruqlarda rast gəlinir. Lakin 2016-cı ilə olan hesablamalar vəhşi təbiətdə zürafələrin təxminən 97500 növünün olduğunu göstərir. 2010-cu ildə zooparklarda 1600-dən çox heyvan saxlanılıb. Antilop termini Afrika və Avrasiyanın müxtəlif bölgələrində yerli olan cütdırnaqlı gövşəyənlərin bir çox növlərinə istinad etmək üçün istifadə olunur. Antiloplar Bovidae ailəsi daxilində tullantı səbəti taksonundan ibarətdir və bu, iri buynuzlu heyvanlar, keçilər, marallar və zürafələr olmayan bütün köhnə dünya gövşəyənlərini əhatə edir. Bir yeni dünya növü, Şimali Amerikanın Prongorun bəzən danışıq dilində Amerika antilopu olaraq adlandırılır. Lakin onlar Graphidae ailəsi ilə daha yaxından əlaqələndirilirlər. Əsl antilop ceyran, nənqır, iudorkas və antilopadır. Antiloplar qrupu sürü adlanır. Hər il tökülən və yetişdirilən maral buynuzlarından fərqli olaraq,
antilop buynuzları davamlı olaraq böyüyür. Antilop növlərinin vətəni hər hansı digər qitələrdən daha çox Afrikadır. Demək olar ki, yalnız savannalardadır. Şərqi Afrikanın böyük bir hissəsində 25-40 növə birlikdə rast gəlinir. Digər növlərə Asiyada rast gəlinir. Ərəbistan yarımadasında Ərəb arkisi və Dork ceyranı yaşayır. Hindistanda Nil qayı, Çin qara, Black Buck, Tibet antilopu və dördbuynuzlu antilop, Rusiya və Orta Asiyada isə Tibet antilopu və sayqa var. Meşələrdə, meşəliklərdə və kolluqlarda yaşayan növlər oturaq olmağa meyillidirlər. Lakin düzənlik növlərinin bir çoxu uzun müddət miqrasiya edir. Bunlar ot yeyən növlərin yağışları izləməsinə və bununla da qida tədarüklərinə imkan verir. Şərqi Afrikanın quns və ceyranları bütün məməlilər arasında ən təsirli kütləvi köç dairələrini həyata keçirirlər. Becamot, hipopotamus, həmçinin becamot, adi becamot və ya çay becamotu adlanır. Böyük, əsasən ot yeyən, yarım suda yaşayan məməli və Sahara altı Afrikada yaşayan dırnaqlı heyvandır. Bu, hipopotamidə ailəsində mövcud olan yalnız 2 növdən biridir. Digəri isə cücə becamotudur. Adı qədim Yunan dilində çay atı mənasını verir. Fil və kərgədandan sonra becamot quru məməlilərinin 3-cü ən böyük növüdür və indiyə qədər mövcud olan ən ağır artiodaktildir. Becamotlar barel formalı gövdələri, geniş açılan ağızları, böyük it dişləri, demək olar ki, tüksüz bədənləri, sütunvari ayaqları və böyük ölçüləri ilə tanınır. Böyüklər erkəklər üçün orta hesabla 1500 kiloqram, dişilər üçün isə 1300 kiloqram təşkil edir. Çətin formasına və qısa ayaqlarına baxmayaraq, o, qısa məsafələrdə 30 km/saat sürətlə qaçmağa qadirdir. Becamotlar çaylarda, göllərdə və maqrov bataqlıqlarında yaşayırlar. Burada ərazi erkəkləri çayın bir hissəsinə və 5-30 dişi gənc becamotlara rəhbərlik edir. Gün ərzində suya və palçığa girərək sərin qalırlar. Çoxalma suda baş verir. Onlar çəmənliklərdə otlamaq üçün günorta vaxtı çıxırlar. Becamotlar suda bir-birinə yaxın istirahət edərkən otlaq tək fəaliyyətdir və becamotlar quruda ərazi deyillər. Becamotlar çox aqressiv və gözlənilməz təbiətinə görə dünyanın ən təhlükəli heyvanları sırasındadır. Onlar yaşayış yerlərinin itirilməsi, ət və fil sümüyü dişləri üçün brakonyerlik təhlükəsi ilə üzləşirlər. Bəbir pişiklər Filidi fəsiləsinin Panthera cinsinə aid 5 növdən biridir. Afrikanın cənub-şərqində, Qərbi və Mərkəzi Asiyanın bəzi yerlərində, Rusiyanın cənubunda və Hindistan yarımadasında cənub-şərqi və Şərqi Asiyaya qədər geniş ərazilərdə rast gəlinir. O, IUCN-in qırmızı siyahısında həssaslar kimi siyahıya alınmışdır. Çünki bəbir populyasiyaları yaşayış yerlərinin itirilməsi və parçalanması ilə təhdid edilir və qlobal diapazonunun böyük hissəsində azalır. Bəbir Hong Kong, Singapur, Cənubi Koreya, İordaniya, Mərakeş, Togo, Birləşmiş Ərəb Əmirlikləri, Özbəkistan, Livan, Mavritaniya, Kuveyt, Suriya, Liviya, Tunis, çox güman ki Şimali Koreya, Qambiya, Laos, Lesoto, Tacikistan, Vyetnam və İsraildə mövcuddur. Digər vəhşi pişiklərlə müqayisədə
Bəbirin nisbətən qısa ayaqları və böyük kəllə ilə uzun bədəni var. Onun kürkü rozetlərlə işlənmişdir. Görünüşünə görə yaguara bənzəyir, lakin daha kiçik, daha yüngül bədən quruluşuna malikdir və rozetləri ümumiyyətlə daha kiçik, daha sıx yığılmış və mərkəzi ləkələrsizdir. Həm melanistik olan bəbirlər, həm də yaguarlar qara pantera kimi tanınır. Bəbir özünün yaxşı kamuflyajlı xəzi, fürsətçi ov davranışı, geniş pəhrizi, gücü, quraq və dağlıq ərazilər də daxil olmaqla yağış meşələrindən tutmuş çöllərə qədər müxtəlif yaşayış mühitlərinə uyğunlaşma qabiliyyəti ilə seçilir. O, 58 km/saata qədər sürətlə qaça bilər. Avropada qazılmış ən qədim məlum bəbir fosillərinin 600 min il yaşı olduğu təxmin edilir. Bəbir fosilləri Yaponiya və Sumatrada da tapılmışdır. Zebralar fərqli qara ağ zolaqlı dəriləri olan Afrika atlarıdır. 3 canlı növü var. Grev zebrası, düzənlik zebrası və dağ zebrası. Zebralar Equus cinsini atlar və uzunqulaqlarla bölüşürlər. 3 qrup Equidae ailəsinin yeganə canlı üzvləridir. Zebra zolaqları hər birinə xas olan müxtəlif naxışlarda olur. Bu zolaqların funksiyası ilə bağlı bir neçə nəzəriyyə irəli sürülüb və əksər dəlillər onların milçəkləri dişləməkdən çəkindirən bir vasitə kimi dəstəklənir. Zebralar Afrikanın şərqində və cənubunda yaşayır və savannalar, çimərliklər, meşəliklər, kolluqlar və dağlıq ərazilər kimi müxtəlif yaşayış yerlərində tapıla bilər. Zebralar əsasən ot yeyəndir və aşağı keyfiyyətli bitki örtüyü ilə dolana bilirlər. Onlar əsasən şirlər tərəfindən ovlanırlar və adətən təhdid edildikdə qaçırlar, həm də dişləyirlər və təpikləyirlər. Zebra növləri sosial davranışlarına görə fərqlənir. Düzənliklər və dağ zebraları yetkin bir erkək və ya ayğır, bir neçə yetkin dişi və ya madyan, onların balaları və ya taylarından ibarət sabit hərəmlərdə yaşayırlar. Grivninin zebraları tək və ya sərbəst şəkildə əlaqəli sürülərdə yaşayır. Hərəm saxlayan növlərdə yetkin dişilər yalnız hərəm ayğırları ilə cütləşirlər. Erkək grivninin zebraları isə dişiləri cəlb edən ərazilər yaradır və növlər azğın olur. Zebralar müxtəlif səslər, bədən quruluşları və üz ifadələri ilə ünsiyyət qururlar. Sosial baxım düzənliklərdə və dağ zebralarında sosial bağları gücləndirir. Zebraların gözqamaşdırıcı zolaqları onları ən tanınan məməlilər sırasına daxil edir. Onlar Afrikada və ondan kənarda incəsənət və hekayələrdə nümayiş etdirilib. Tarixən onlar egzotik heyvan kolleksiyaçıları tərəfindən çox axtarılıb. Lakin atlar və uzunqulaqlardan fərqli olaraq zebralar heç vaxt həqiqətən əhəlləşdirilməmişdir. Beynəlxalq Təbiəti Mühafizə İttifaqı Griv zebrasının nəsli kəsilməkdə olan, dağ zebrasını həssas, düzənlik zebrasını isə təhlükə altında olanlar kimi siyahıya alır. Düzən zebra növü olan quagua 19-cu əsrdə yoxa çıxdı. Buna baxmayaraq, zebralara çoxsaylı qorunan ərazilərdə rast gəlmək olar. Afrika fili iki canlı fil növünü, Afrika kol filini və kiçik Afrika meşə filini özündə birləşdirən cinsdir. Hər ikisi boz dərili, sosial ot yeyən heyvanlardır. Lakin dişilərinin ölçüsü və rəngi qulaqlarının və kəllələrinin forma və ölçüsü ilə fərqlənirlər. Hər iki növ IUCN qırmızı siyahısında nəsli kəsilmək təhlükəsi altında hesab olunur. 2021-ci ildən etibarən kol fili nəsli kəsilməkdə
meşə fili isə kritik təhlükə altında sayılır. Onlar yaşayış yerlərinin itirilməsi və parçalanması təhlükəsi ilə üzləşirlər və fil dişlərinin qanunsuz ticarəti üçün brakonyerlik bir sıra müxtəlif ölkələrdə də təhlükədir. Loxodonta Elephantida ailəsinin mövcud iki cinsindən biridir. Bu ad onların molar dişlərinin lozenge formalı minasına aiddir. Afrikada Orta Plaisin dövrünə aid Loxodonta növlərinə aid fosil qalıqlar qazılmışdır. Afrika filləri Saheliya çöllərində və quraq bölgələrdə, tropik yağış meşələrində, Mopen və Mimbo meşələrində məskunlaşdıqları Sub-Sahara Afrikasında yayılmışdır. Afrika meşə fillərinin populyasiyalarına yalnız Mərkəzi Afrikada rast gəlinir. Hər iki Afrika fili növü bir neçə yetkin inək və onların yetkinlik yaşına çatmayan balalarından ibarət ailə vahidlərində yaşayır. Hər bir ailə vahidinə yaşlı inək rəhbərlik edir. Afrika meşə fil qrupları Afrika kol fil qruplarından daha az birləşir. Yəqin ki, yırtıcıların olmaması səbəbindən. Ayrı-ayrı ailə vahidləri birləşdikdə qohumluq və ya bağ qrupları yaradırlar. Yetkinlik yaşına çatdıqdan sonra erkək fillər digər dişilərlə sıx ittifaq qurmağa meyillidirlər. Dişilər Afrika fil qruplarının ən fəal üzvləri olsa da, həm erkək, həm də dişi fillər bir-birləri ilə ünsiyyət qurmaq və eyniləşdirmək üçün yüzlərlə müxtəlif aşağı tezlikli infrasəs çağırışlarını ayırd edə bilirlər. Fillər böyük məsafələrdə ünsiyyət qurmaq üçün insanların eşitmə hüdudlarından kənarda olan bəzi səslərdən istifadə edirlər. Buğalar yetkinliyə çatdıqdan sonra müstəqil olurlar. Yeni araşdırmalar göstərir ki, öküzlər sürü üçün ekoloji bilik saxlayır. Qida və su axtararkən sağ qalmağı asanlaşdırır. Bu da onlarla ünsiyyətdə olan gənc öküzlərə fayda verir. Buğalar yalnız çoxalmaq və sosiallaşmaq üçün sürüyə qayıdırlar. Onlar öz nəsillərinə doğuşdan əvvəl qayğı göstərmirlər. Əksinə, üstünlük nümayiş etdirmək üçün gənc öküzlərə atalıq rolunu oynayırlar. Afrika kol fili quruda yaşayan ən böyük heyvandır. İnəklərin boyu 2,2, 2,6 metr və çəkisi 2 ton 160, 3 ton 232 kiloqram. Öküzlər isə 3,2, 4 metr hündürlükdə və 4 ton 704 kiloqram ağırlığındadır. Ən böyük qeydə alınmış fərd 3,96 metr və 10 ton 400 kiloqram ağırlığında olduğu təxmin edilir. Afrika meşə fili daha kiçikdir. Çəkisi 4 ton ağırlığındadır. Dişilərin hündürlüyü 1,8, 2,4 metr, erkəklərin hündürlüyü 2,4, 3 metrdir. Afrika meşə fili üçüncü ən böyük yerüstü heyvandır.